Buraxılışımızı devam etdirik. 44 günlük müharibənin iştirakçısı olan tələbə və müəllimlərlə bağlı vəziyyət araşdırılır. Təhsil naziri Emin Əmrullayev ATV Xəbərə ekskluziv açıqlamasında tələbələrin narahat edən məqamlara da aydınlıq gətirib. Bəs ənənəvi təhsilə nə vaxt keçirilir? Nazir bu məsələyə də toxunub, sürət izləyə biləcək. Ali təhsilini başa vurduqdan sonra diplomlarını ala bilməyib 44 günlük vətən müharibəsinin iştirakçısı olan hərbiçilərimiz var. Həmin şəxslərə hər hansı bir güzəşlər olacaqmı? Təhsil naziri Emin Əmrullayev ATV Xəbərə ekskluziv açıqlamasında bildirdi ki, hazırda nazirliyə edilən müraciətlər əsasında vəziyyət öyrənilir. Kəsirlərlə bağlı müraciətlər var, bərpa olunmaqla bağlı müraciətlər var, eyni zamanda bir çox hallarda diplom işlərinin belə deyə, tamamlanması ilə bağlı məsələlər var. Təbii ki, hər müraciətdən asılı olaraq buna fərdi qaydada baxılır və həmin hadisənin baş vermiş müharibə ilə əlaqəsi varsa bir mənalı şəkildə biz çalışırıq ki, kömək edək. Əgər bunun üçün hansısa qaydalar dəyişməlidirsə, biz hal-hazırda həmin təşkilləri hazırlayıb müvafiq şəkildə aidiyyatı qurumlara təqdim edəcəyik. Təhsil naziri onu da bildirdi ki, müharibə başlayanda bir çox təhsil işçilər də hərbi xidmətə yollanıb. Onlar arasında şəhid olanlar da var, qazilər də. Qaydan müəllimlərimizin təhsilə olan cəlb olunması çox böyük bir məktəbdir həmin onların tələbələri üçün. Çünki düşünürəm ki, həmin şagirdlər, tələbələr həmin müəllimlərindən tam çox bir şey öyrənməyə imkanları yaranacaq. Müvafiq şəkildə bu situasiya araşdırılmalıdır. Hansı növ ehtiyaclar varsa onlar müəyyənləşdirilməlidir və həmin ehtiyaclara uyğun olaraq belə deyək, istər rəğbətləndirmə tədbirləri, istər hansısa digər tədbirlərin görülməsi ilə bağlı işlər planlaşdırılmalıdır. Koronavirus infeksiyasının yayılması səbəbindən ənənəvi təhsilə qayıtmaq hazırda çox risklidir. Çünki insanların həyatı, sağlamlığı daha vacibdir. Təhsil naziri bildirdi ki, hazırda ölkədə virusa yoluxanların sayı artan statistika üzrə gedir. İnsanlarımızın verilmiş qaydalara əməl etməsi ilə biz bu görünməyən düşmənə qalib gələ bilərik. Yoluxma sayıları azaldıqda müvafiq belə deyək qaydada ayrı-ayrı bölgələrdən başlamaqla biz ənənəvi təhsilin bərpa edilməsinin tərəfdarıyıq. Sadəcə olaraq bunun üçün yenə də deyirəm ki, əlverişli şərait olmalıdır. Oktyabrın ortalarından noyabrın ikisinə dək şagirdlər üçün 2 həftəlik tətil elan edilmişdi. Ona görə də ənənəvi tətil dövründə də dərslər davam etdiriləcək. Həmçinin ali təhsil müəssisələrində dərslər hazırda distant formada davam edir. Virusla bağlı vəziyyət düzələndən sonra ənənəvi təhsil bərpa olunacaq. Kərəm Ələsgərov, Tural Qasımov, Aytan Qurbanova, ATV Xəbər.